Qoydum amma ki. Qoydum ha, hə? Amca bu şərəfli ölür. Çox sağ ol, minnətdarım. Allah rəhmət eləsin. Yaxınlaşın metroya. Yaxınlaşın metroya. Metroya yaxınlaşın. Biz heç nə eləmirik. Sizə dəymək. Abi, sakitcə gedək orada nə? Orada eləyək. Yox, hələ. Niyə deyirlər ki, bu isə şamil olur? Hələ köylə deyirlər də, görə fecələdə nə deyirlər? Ona görə bizim köylərə görmək. Bəs aranızda hələ bir insan olubmu ki, bu qrupdan əvvəl ala bilməyib, indi alıb 11 minini bu aksiyalardan sonra? Yox, İş gedir, özü uğurlu da iş gedir, yaxşı gedir. Sizinlə görüşüblər mi onunla? Bəli, gündəlik, gündəlik görüşürlər. Allah səhəmə, Cərdəf rayon proqramı. Obyektivdə iş aparır, laf çox gözəl. Bugün bura gəlməkdə, səbəblərdə? Sumurta idarəsi, sumurta idarəsi. Salaqdan salaq. Salaqdan belə salaq çıxırlar. Buradan bağlıdır, nə qardaşım? Bəcək sonlara bağlıdır. Nə vaxt aldılar mədəl? Orada dinç yolla aksiya eləmək istədik. Ananın əlindən şəhkili aldı, gecirsin polis. Ananın ürəyi getdi, pis oldu. Elə də nə bilim. Oğlum, biz dinç yolla aksiya eləmək istəyirik. Bax, şəxsən mənim aksiya ilə da nə işim var? Oturmuşam evimdə. Amma adamı zorla basıb səsini çıxardırlar. Bilmirəm, Olsun da biz aksiyada keçirsək, evdə də otursaq, yuxarıdakı məmurlar da, prezident də, hamısı bilə bizim haqqımız saxlanır. İndi nəticə necə olacaq, bilmirəm. Kimin gücü çatır, hansının səlahiyyəti var? Onlar bizə kömək eləsin, biz bu 11 minimizi alaq. Yenə deyirəm, bizim almağımız 11 min sifat edir, ölçü şəhid olarsa 11 min verici problemlərini həll edəcək, qutarıb gedəcək. Bizim dərdimiz 11 min dərdir, şəhidlərə ayırmasınlar. Əgər bu pulu veriblərsə, hamıya veriblər. Verməyiblərsə, demək, heç kəsə verməyiblər. Qərarı verəndə düzgün qərar verilsin. Hamımıza verilsin, şəhid aylarını ayırmasınlar. Bizim də 11 minlikdə şəhidimiz 11 minlikdir. Bizim şəhidimizin qiyməti yoxdur. Milyonlardır, biz şəhidimizə qiymət verə bilmirik. 11 minə dalınca çıxmaq, 11 minin dalınca gitmək o deməkdir ki, biz 11 mindən ötürü eləyirik. Yox, bizim şəhidimizə qiymət verilsin. Bizi alçatmasınlar. Ayırmasınlar bir-birindən də. Ayırmasınlar şəhidləri bir-birindən. Sabah kim gedəcək Qarabağda vuruşmağa? Onsuz da biz müharibə vəziyyətindəyik. Sabah kim torpağımızda? Hamı baxır deyir, şəhidlərə verilən qiymət budur. Mən neynirəm bu torpağı? Torpağla kim milyonlar qazanıb, balaların göndərsin. Heç birinin uşaqları əskərlikdə olmayıbdır. Heç birinin uşaqları yaralanmayıb. Heç ya yuxarıda olan heç birinin... Hansı uşaqları xaricdə oxuyur? Atam şəhid olub, mənim balam şəhid olub, mənim oğlum şəhid olub, mənim xalam şəhid olub. Ancaq biz şəhid veririk. Torpağa lazım olanda şəhidi biz veririk. Amma pul gələndə 100 lirə hoqqa çıxadırlar. O alıb, bu alıb. Birinci almışıq, göstərin. İkinci almışıq da hamımız almışıq. Almamışıq da heç birimiz almamışıq. Şəhidləri ayırmasınlar. Yenə deyirəm, bizim qiymətimiz 11 mindir. Milyonlardır, milyardlardır. Şəhidlər ölməz, vətən bölünməz. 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 Şəhidlər ölməz, vətən bölünməz.
bilirsiniz şəhid nədir? Kim sizin başınız oturun orada? Bizimkilər şəhid olub, amkilər yoxdur yerinə bilir. Onlar xış-xış olsun, heç nə demir. Şəhidlər, şəhid qədər bilirlər. Şəhidlərin hesabını atınız, uzaq qoğab oxular. Axot oxular. Adamsınız, siz qanacağınız var. Gör bir çıxıb, baxın ki, burada oturan kimi, bura gəlin. Yalandan yola verin.